Mən Nəbiyev Xətay Qüdrətoğlu, Bakı şəhər Xəzər rayonu qeydiyyatı, Şnovka ərazisində yaşayıram. 2025-ci il oktyabr ayında şənlik yığıncağından qayıdandan sonra vəziyyətimdə bir balaca dəyişiklik oldu. Qaşınma, sarılıq, gözlərimin içində sarılıq əmələ gəldi. Gömrük hospitalına müraciət elədim. Sağ olsun Mirzəlal doktor MRT-yə yönəltdi və MRT-də bəlli oldu ki, məndə xolangit, qaraciyər darlığı, qaraciyərdə öd yollarının darlığı əmələ gəlib və məni RCF əməliyyatına yönəltdilər. Oktyabrdan bu tərəfə 6 dəfə RCF əməliyyatı da qaraciyərə stent qoydular ki, o öd yolları genişlənsin. 6 dəfə RCF əməliyyatı oldum, amma köməklik eləmədi və məcbur Mirzəlal və Kamran Beydullayev doktorlar qaraciyərin dəyişməsini təsdiqlədilər. Yoldaşım mənə donor oldu. Sağ olsun Gömrük hospitalında Mirzəlal doktor, Kamran Beydullayev, başda olmaqla digər Azı doktor, Şahin doktor, Şəbnəm doktor bu kollektiv köməklik elədi. Və mən indi bir dəqiqə özümü çox yaxşı hiss edirəm. Və bir də Gömrük hospitalının başçılarına və sığorta şöbəsinə çox böyük minnətdarlığımı bildirib təşəkkür edirəm.